başa düşmürəm ki, yəni indiyənəcən mənə bu pensiyanı layiq görürlər. Mən xəstəliyim qanunidir. Bəs indi qanunsuz mu oldu? Səbəb nədir görəsən? Niyə bu qədər haqsızlıq edirlər? Kanalımıza müraciət edən Tovuz rayon sakini Cəfər Əliyev bildirir ki, o uşaq yaşlarından selevral iflicdən əziyyət çəkir və 2009-cu ildən isə buna görə pensiya alırdı. Lakin 2021-ci ilin dekabr ayında pensiyası kəsilib. O deyir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də müsbət cavab ala bilməyib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim müraciətim pensiyamla bağlıdır. Daha doğrusu desək, 50 təyinatım üçün təyin olunmuş pensiya müavinətim, sosial müavinətimlə bağlıdır. Belə ki, mən 2009-cu ildən bu yana xəstəliyimlə əlaqədar, yəni mənim uşaq serebral iflicli xəstəliyindən əziyyət çəkirəm, uşaq serebral iflicindən. Doğuş əsnasında baş vermişdi və buna əsasən də mən 2009-cu ildən müavinət alırdım. Lakin 2021-ci ilin dekabrında mənim pensiyama xitam verildi. Bəs bununla əlaqədar mən belə deyək, 2 dəfə həkim yoxlamasından keçdi, ekspertizadan daha sonra 50-in bərpası mərkəzinə təyinat aldım, görüş aldım və mən ora getdim. Mənə oradan bildirdilər ki, sənin xəstəliyin yüngüldür və biz sənə müavinət təyin edə bilməliyik. Mən başa düşmürəm ki, yəni indiyənəcən mənə bu pensiyanı layiq görürdülər. Mən xəstəliyim qanunidir. Bəs indi qanunsuz mu oldu? Səbəb nədir görəsən? Niyə bu qədər haqsızlıq edirlər? Əlillik, əlillər cəmiyyətin həssas qrupu olmağına baxmayaraq. Dəfələrlə prezident də öz çıxışlarında səsləndirib ki, mən sosial müdafiə sahəsinə biz daha çox diqqət ayırırıq, bizim prioritet istiqamətlərimizdəndir. Bəs hanı o prioritet istiqamətlər hiss olunmuraq da cəmiyyətdə? Məni kimi gənclər niyə 120 manatı möhtac qalır və o 120 manatı kəsildikdən sonra belə bir çarəsiz vəziyyətlərə düşür? Səbəb nədir? Niyə belə olmalıdır? Qaz neft ölkəsinin vətəndaşları niyə belə bir zülmün dəhşətin içində olmalıdır? Əgər həmin əlilliyin bərpa mərkəzi, təyinatı mərkəzi məni, xəstəliyimlə əlaqədar məni əgər o müavinətə layiq görmürsə, onda mən hökumətdən tələb edirəm ki, ya mənim xəstəliyimi sağalsınlar, məni ciddi şəkildə müalicə etsinlər. Əgər burada yoxdursa o xəstəliyin müalicəsi ki, inanmıram ki olmağına, heç olmasa xaricdə müalicəmə Heydər Əliyev fondu dəstək göstərir. Mən ötən ildə müraciət eləmişdim, lakin müraciətimə Sosial Müdafiə Nazirliyindən rəsmi olaraq bildirdilər ki, maraqlanılacaq, amma heç bir tədbir görülmədi. 50-in təyinatı mərkəzinə randevunu, görüş vaxtını mən özüm götürdüm. Özüm axtarış eləməli oldum, çünki bu hökumət, bu nazirlik mənə heç bir köməkdarlıq etmədi. Artan inflyasiya, bahaçılıq, bu qədər bahalaşmanın qarşısında işsiz vətəndaş, əlil işsiz vətəndaş neynəməlidir? Məsələ ilə bağlı kanal unusu olaraq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxlamaq istəsək də cəhdlərimiz nəticəsiz qaldı.